Yapon soforası. Paxlalılar fəslinə aid olub, hündürlüyü 15 metrə qədər olan ağac bitkisidir. Gövdənin qabığı tünd boz rəngdədir. Dərin çatlıdır. Çox budaqlıdır. Yarpaqları iri lələkvarıdır. Uzunluğu 11-25 sm qədər olur. Çiçəkləri sarımtıl ağdır. Aromatlıdır. Və süpürgə şəklində budaqların sonlarına doğru çox şaxəli çiçək qrupu təşkil edir. Meyvələri lobyaya bənzərdir. Ətli suludur. Uzunluğu 12 sm qədər olur. Yetişdikdə qırmızımtıl olur. İyul-avqust aylarında çiçəkləyir. Bitkinin vətəni adından göründüyü kimi Yaponiyadır. Lakin həm dekorativ, həm də tibbi nöqteyi nəzərdən faydalı bitki kimi dünyanın bir çox ölkələrində, o cümlədən də Respublikamızda əkilib becərilir. Tibbi məqsədlə bitkinin əsasən çiçək, az hallarda isə meyvəsi işlədilir. Kimyəvi tərkibi. Bitkinin paxla və çiçəklərinin tərkibində P vitamini, efir yağı, qətran maddələri, furokumarinlər, flavonoidlər, rutin, kemferol, zülal maddələri, safarozid glukozidi, dubil və acı maddələri, kinistein, izoflavono glukozidi və s. birləşmələr var. Orqanizmə təsiri və tətbiqi. Bitkinin qan kəsici, regenerativ, yara sağaldıcı, hipotenziv, sidik qovucu, vitaminli iltihabi prosesə qarşı bakterisid, antiaterosklerotik, zəif sakitləşdirici və s. təsirləri var. Təbabətdə bitkidən əsasən qansızmalar, xroniki ishal, çətin sağalan yaralar, trofik xoralar, hipertoniya, böyrək və sidik yollarının iltihabi mənşəli xəstəlikləri, dəri xəstəlikləri, ekzema, səpkilər, yanıqlar və s. şəkərli diabet, toksiki mənşəli qansızmalar, avitaminoz və s. xəstəliklərdə istifadə edilir. İstifadə qaydası. Ateroskleroz. Bitkinin meyvələrindən quru və nisbi xırdalanmış halda 1 stəkan götürüb, 1,5 litr 70%-li spirtə əlavə edib 2 həftə saxlamaq. Gündəlik olaraq çalxalamaq, süzmək lazımdır. Gündə 3 dəfə yeməkdən qabaq 50 ml suya 2 çay qaşığı əlavə edib içmək məsləhətdir.